Möhtərəm Prezident, Cənab Ali Başkomandan. Sizə müraciət etməyimin səbəbi orduda mənə qarşı ədalətsiz qərarın çıxarılması ilə mənim ordu sıralarından uzaqlaşdırılmağımdır. Belə ki, mən baş leytenant rütbəsində ön xəttdə xidmət edirdim. Üzərimdə telefon tutulub adı ilə sənədləşdirərək məni ədalətsizcəsinə orundan tərs edirlər. Lakin mənim üzərimdə heç bir halda smartfon tipli mobil telefon aşkar olunmamışdır. Mənim tərhis olunmağımın yeganə səbəbi vətəni sevməyimdir. Mən bunu belə izah edə bilərəm. Çünki mən hüquqa zidd heç bir addım atmadığım halda, smartfon tipli mobil telefon işlətmədiyim halda ordu sıralarından bu adla ləkələrək tərhis olunmuşam, ehtiyata buraxılmışam. Ordu sıralarında belə hallarla mənim talimi yaşayan onlarla zabit var. Ömrünün 10 ilini, 12-15 ilini səngərdə keçirən, vətəninə şərəflə, qüsursuz xidmət edən zabiti, hərbi qulluqçunun əlində bir smartfon, telefon tutulması, onun məsuliyyətə cəlb olunması və ordu sıralarının təhsilinin təhriz olunması üçün yetərli səbəb sayılır.